112-yə zəng olandan sonra gəldi lodka. O birisi lodka gedir, gəlir, düzdür. Suyun üzünə ya bir lodka iki adam gedir, gəlir. Bir dənə maşın düşmüşdü, gördün mü? Bütün Gürcüstanda kran, pajarni, nələr yığılmadı buraya. Deyin, yalan 2 saata onu hop çıxartdılar. Gəlib taksi ilə orada düşür, taksi ilə oradan oxlanıb, taksidən düşür. Ayın birindən. Bunlar da ayın birindən gəzdiklər, gəzişə bax, nə gəzir. Düz, yəni baxmırlar da, belə şey, nə gəzirlər bunlar, heç özləri də bilmir nə gəzir. Düşən oradan düşür, bunlar gəlib haraya gəzir. Oradan o üzə-üzə gəldi, buraya mı girdi, onun su axıtdı, apardı, getdi. Elə biz buraya gələndə gəzirlər. Katater, bir dənə katater, aşağı gedir. O gəzdi, gəzib gedib. Nədir gəzir? Elə adam gəzirmir. Gəlirik buraya, nə oldu? Bir şey tapırsınız mı? Çıxacaq. Biz də gözləyirik. Su çoxdur, suya düşə bilmirik. Bu gün də zəng eləmişik 112-yə, hər yerə zəng eləmişik. Bir dənə odana bax göndəriblər. Bir nəfər düşüb gəzir indi. Bir nəfər düşüb gəzir. Ay get QES-in də ağzını yoxla, nə olar ki? QES var burada. QES-in də ağzını yoxla. QES-dən araya bir lotka buraxın. Qoyun bir getsin, görək bir müddət getsin, bəlkə qırağa çıxardıb. Bəlkə nəsə də olub, bəlkə heç bizim uşaq düşməyibdi. Bunu bir sübutu bizə də göstərin. Sən göstərmirsən axı heç nə bizə. Gəlirik, gedirik. Nə qədər yalandan gəlirik, gedirik, suyun qırağına baxırıq, milisəliyə gedirik, hə. Gəzirik, gəzirik. Ay deyirik bir katater gəzirsə, 2 nəfər bir kataterdə oturur, gedir, gəlir. Bəlkə bu düşüb suya yaxşı. Özü ha çıxmayacaq. Bizə göstərdiyin bir dənə sumkadır, bir də ayaqqabıdır, vsyo. Uşağın ayaqqabısından sumkası. Orada 2 dənə kamera var. Hə, körpünün kamerası. Məsələ baxılmalıdır. Bu uşağın sumkası, telefonu, ayaqqabısı orada qalır. Bəlkə düşmür, kimsə aparıb. Bəlkə düşmür, kimsə də aparıb bu uşağı. Dünən düşüb öz uşaqlarımız, bax bunlar canlar sağ olsun. Düşübdülər, düz Qardabanın körpüyə kimi gediblər. Kürün qırağıyla gediblər. Bu devlətin bir dənə vertolyotu da yoxdurmu bir buraxan nə olar ki? İtən də, axan da tələbə uşaqdır. Odur, bax onu çəkiylə, bax onu çəkiylə denən elə mi gəzilir? Budur, bax özünüzün gözünüzün qabağında 20 dənə gəmi gəzir. Turist gəzdirir, düzdürmü? Amma itəni bir gəmi gəzir.